Azərbaycan Milli Elmlər Akademiyasının keçmiş prezidenti Ramiz Mehdiyev barəsində inzibati iş başlanıb. Rəsmi xəbərlərdə belə keçir, amma axı Ramiz Mehdiyevi kimdir? Akademiya prezidenti kimi xatırlayan, o, boz kardinaldı. Heydər Əliyevin sağ mı, solmuq oğullarından biri, İlham Əliyevin dəftərinin böyüyü, ölkədə bütün daxili idarəetmə siyasətinin necə varsa eləcə qurub yaradan Əliyev sülaləsinin bəşkedilməsində bütün boltları qaykaları fırladan əsas sima və bu gün o inzibati xətalar məcəlləsinin binti ilə yuvasında yiyvlənən miskin bir varlıqdır. Suçun əymiş bozarmış kardinalın böyük-böyük korrupsiyaları, ölkədə reksiyaların və inzibati qadarlığın misli görünməmiş təbiyyətlərdə tüğyan etməsi falan deyil, inzibati xətalar məcəlləsinin düşük bir maddəsi Rəmis Mehdiyev inzibati xətalar məcəlləsinin 529.3-cü maddəsi ilə ittiham edilir. İş baxılması üçün Sərixan rayon məhkəməsinə göndərilib. Təriviz Muradov iş üzrə hakim təyin edilib. 529.3-cü maddə yol hərəkəti qaydalarına əleyhinə olan inzibati xətaların yaxud inzibati xətalar məcəlləsinin 353.2-ci yeri qabaritli və ya ağır çəkili Negliyat vasitələrinin icazə verilən çəki və güclə birlikdə oxa düşən kütlə parametrlərini aşmaqla ümumi istifadədə olan avtomobil yollarında idarə edilməsi maddəsində nəzərdə tutulan inzibati xətanın törədilməsinə görə inzibati cərimə növündə inzibati tənbeh tətbiq etmə haqqında qərarın qanuni qüvvəyə mindiyi gündən 3 ay müddətində qanunla müəyyən edilmiş əsaslar olmadan İsra edilməməsi ilə bağlıdır. Yol xətası və çox simvolikdir. Ramiz Mehdiyevin həyatını həsrət etdiyi yol inzibati və siyasi hüquqi xətalarla deyil, cinayətlərlə yada qalır. Amma indi onun tənbeh edildiyi bu maddədə inzibati xəta növlükü nəqliyyat vasitəsini idarə etmək hüququnun 6 aydan 1 ilədək müddətə məhdudlaşdırılması nəzərdə tutulur. Azərbaycanın bir ölkə olaraq inkişafının 30 illik məhdudlaşdırılmasına görə ittiham edilməli şəxsdir. Amma qanunvericiliyə və ittiham edildiyi indiki maddiyə görə varəsində 529.3-cü maddə ilə protokol tərtib edilən Ramiz Mehdiyev adlı şəxs bu barədə məlumatlandırılır, daha sonra iş baxılması üçün məhkəməyə göndərilir. Onun məzməhdiyə və niqteham olunduğu maddədən aydın olur ki, o bundan əvvəl törətdiyi inzibati xətaya görə ona kəsilən cəriməni ödəməyib. Ödəyəcəyi cərimələr nədir bəs? Onun ödəməli olduğu cərimələr var. Bütün bioqrafiyası cərimə meydançasına qoyulası bir iblisi 128 manata görə tənbeh edəcəklər. Görünür, indiki dövrün baş cəriməçiləri onun sahib olduğu hər şeyi, bütün sərvətlərini, çevrəsini atlasiyavuş Novruzov da müsadirə ediblər. İndi 128 manat cərimə qalıb, onu da alacaqlar və söhbət öləcək. Eləmi? Ramiz Mehdiyev 1995-2019-cu illərdə prezident administrasiyasının rəhbəri, 2019-2022-ci illərdə isə Azərbaycan Milli Elmlər Akademiyasının İsa Həbibbəyildən əvvəlki prezidenti oldu.